Evveller rublun kursu aşağıydı. 100 dolar almak için çıkışlardı ne kadar? 4 mi? Bunu rubl ölenden sonra otomatik olarak kıymetler aşağı düştü. Tahtanın bizde kubu düştü. Neredeyse 180 manat. Sonra da bizim mezenle değişti. Bizim manatın dolara nispeten mezenlesi. Onda da otomatik dolar hacminde yine kaldı. Kıymetler manatına kalktı. Yani değişiklik yoktu. Sadece olarak manatına kalktı ve indirdi. Biraz kıymetlerin təsiridir. Biraz elə bir ki, dünyada gelen proseslerin təsiridir. Biraz bu tikintiler zaten biraz son vaxt abi gücü verirdi. Devlet elə bir olimpiyadaya, yani, neyse bak bile. Elə bir tikintiler azalıqdı. Bazar görürsünüz, alver demək olar ki yoxdur. Deməli bu problem bizim manatın məzənnəsi dəyişənə qədər taxtanın qiyməti 175, 185 manat. Taxtanın keyfiyyətindən asılı olaraq, razmiyyətindən asılı olaraq bu həzmini dəyişirdi. Kurs dəyişəndən sonra elə bil ki, taxta gəlib 230 manata. Bugünkü gün 230, 235, 225. Yayda necə? Bu arta bilər mi? Alıcılıq çox olsa təbii. Vagonlar qıtlaşacaq, mal az gələcək. Sezonla əlaqədar olaraq Rusiyada vagonlar azalır. Biraz orada, necə deyim, vaxtı-vaxtında vagon mu tapılmır? Burada Albert güclü getdiyindən bazarda taxta azalır. Alqı satqı da bazar iqtisadiyyatda görürsən ki, aptalıqda mı baha gəlir? Ya orada mı baha gəlir? Təbii burada da bahalı olacaq. Hani tek bahalansın, tek alıvericisin. Onu bilmək olmaz ki, necə olacaq. Her şey bizim respublikada cəmiyyətin işgüzarlarından, yani tikintinin yetişindən asılı. Bugünkü gün her yerde dolup tahtalar görürsün. Günde bir kub, bir kub, iki kub, üç kub belə tahta satılır. Yani belə getmək de mümkün değil. Yəqin ki, yayda həmişə olduğu için bir de Allah'ın kürmənlə yaxşı olur. Təxminən bir 10 gün bundan qabaq qiymət, bir 10 gün 15 gün 240 manat, 235 manat, indi 230 manat, hansı bir 5 manat üçün aşağı. İndi qış mövsümlərinə qədər olaraq, hansı qiymətlər belədir, inşallah hazırda qiymətlər. Əvvəlki qiymət bir 10 manat, 5 manat fərq edir, əvvəlki qiymətlər. Hal hazırda qiymət belədir. Yəni bir kub taxtadan söhbəsindən, bir kub taxtanın qiyməti belədir. Vəziyyət elə bir dəyişiklik olmadı, yəni dollar bahalaşmaq, onun bir aidiyyəti yoxdur yəni. Qırağdan gələn mal kimi buna da təsiri var, əlbəttə təsiri var. Amma ki, köhnə qiymətlə, bir 10 gün, 15 gün qiyməti ilə bir 5 manat, 10 manat fərq edib, yəni aşağı düşüb qiymət. Yəni azlıq qabiliyyət düşüb aşağı. Əvvəlki qiymət məsələn 170-180 manat idi. Onunla nisbətdə indi götürəndə azlıq qabiliyyət həddindən artıq aşağı. Zəifdir, çox zəifdir. O qiymət artımına əlaqədar olmaq. Amma laf köhnə qiymətində, rus pulu aşağı düşdüyünə görə qiymət 170-180 manat belə idi. Taxta belə idi. Sonra o qiymətə qədər rus pulu qalxdığına görə bunda taxtanın qiymətində artım oldu. Yəni müəyyən səbəblərə görə oldu, qalxdığına görə. Yəni müəyyən səbəblər bilirsən də, yəni dollar fərqinə görə taxtanda bir 240-235 manat olmuş. İndi hal-hazırda 230 manatdır. Tam 25-30 manat belədir. Büyükü satış. Büyükü satışı qiymət. Alıcılıq da zəif, çox zəif, təddindən artıq. 180-170 olanda bir balaca buna fərqli idi. Qiymət artımına qədər bir balaca alıver zəif mənim. Zəif olur, təddindən artıq zəif. İndi hal-hazırda zəifdir. Zəif olaraq da qalır. Belə deyir, sezona qədər görək inşallah.